Salam, Missiya TV'deyik. Günün kriminal kronikasını təqdim edirik. Quba sakinindən silah-sursat götürüldü. Quba rayon sakinində silah-sursat aşkarlanıb. Bu barədə reportda Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, Quba rayon polis şöbəsinin əməkdaşlarının daxil olan məlumat əsasında keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində Dağlı kənd sakini Əli Məmmədovun yaşadığı evə baxış zamanı oradan 3 ədəd toz, karabin və İJ markalı tüfənglər, 1 ədəd patrondaş, 54 ədəd patron, patron hazırlamaq üçün qırma, barıt və alətlər aşırı edərək götürülür. İrandan Azərbaycana narkotik keçirmək istəyən 5 nəfər saxlanılıb. Dövlət sərhədinin mühafizəsinin təmin edilməsi, narkotik vasitələrin və psixotrop maddələrin qanunsuz dövriyyəsinə qarşı mübarizə sahəsində sərhəd mühafizəsi və əməliyyat axtarış tədbirləri davam etdirilir. Dövlət sərhəd xidmətindən trendə verilən məlumata görə son günlərdə sərhəd qoşunlarının Horadiz və Göytəpə sərhəd dəstələrinin əməkdaşlarının sayıqlığı nəticəsində təxmini 818 kq 353 qram narkotik vasitənin və 19754 ədəd güclü təsirli maddənin qaçaqmalçılıq yolu ilə İran İslam Respublikasından Azərbaycan Respublikasına keçirilməsinin qarşısı alınmışdır. Keçirilmiş tədbirlər nəticəsində 5 nəfər saxlanılmış, onların cinayət məsuliyyətinə cəlb olunması istiqamətində əməliyyat istintaq hərəkəti davam etdirilir. Hazırda cinayət halları üzrə digər əlaqədar şəxslərin axtarışı və müəyyənləşdirilməsi ilə bağlı tədbirlər həyata keçirilir. Tərtərdə azyaşlını öldürən şəxsin məhkəməsi başlayır. Tərtər rayonunda azyaşlını öldürən, anasına isə xəsarət yetirən şəxsin istintaqı yekunlaşıb. Tərtər rayon prokurorluğundan APA-ya verilən məlumata görə 2 iyul 2020-ci il tarixində Tərtər rayon sakini Lamiyə Əliyevanın öldürülməsinə cəhd edilməsi, azyaşlı oğlu Ömər Ağazadənin öldürülməsi faktları üzrə Cinayət Məcəlləsinin müvafiq maddələri rayon prokurorluğunda cinayət işi başlanaraq istintaq aparılır. İstintaqda müəyyən edilib ki, rayon sakini Elmir Hüseynov heç bir səbəb olmadan xuliqanlıq niyyəti ilə əvvəlcədən tanımadığı Lamiyə Əliyevaya küt alətlə xəsarətlər yetirərək qəsdən öldürməyə cəhd edib. Sonra isə onun gözləri qarşısında azyaşlı oğlu Ömər Ağazadəyə xəsarətlər yetirərək qəsdən öldürüb. Elmir Hüseynov Cinayət Məcəlləsinin 120.2.2 xuliqanlıq niyyəti ilə qəsdən adam öldürmə, 120.2.4 xüsusi amansızlıqla və ya ümumi təhlükəli üsulla adam öldürmə, 120.2.2 xuliqanlıq niyyəti ilə adam öldürməyə cəhd və digər maddələr ilə təsdiqləndirilən şəxs qismində cəlb edilərək barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Hazırda cinayət işi üzrə istintaq yekunlaşdırılaraq baxılması üçün aidiyyatı üzrə Gəncə Ağır Cinayətlər Məhkəməsinə göndərilir. Günün kriminal xəbərlərini təqdim etdik. Sizinlə mən Əmir Əhmədov idi. Çalışın qanunları pozmayasınız.